İranın yarım hərbi bəsic ordusu İnqilab Keşikçiləri Korpusunun dəstəyi ilə sabahdan Güney Azərbaycanın qərb əyalətində hərbi təlimlərə başlayır. İran hərbi komandanlığının yaydığı məlumatı istinadən xəbər verilir ki, təlimlər 2 gün davam edəcək. Manevrlər Güney Azərbaycanın qərb vilayətinin bütün yaşayış məntəqələrində fevralın 20-sində və 21-də keçiriləcək, deyə İnqilab Keşikçiləri Korpusunun zabiti Kərim Ərinejad bildirib. O deyib ki, İnqilab Keşikçiləri Korpusunun da manevrləri öz qrafik ilə davam etdirilir və martın 20-sinə qədər bir neçə manevr olacaq. Bundan əvvəl İran mətbuatı Prezident Həsən Ruhaninin hərbi təlimlərin keçirilməsini təxirə saldığı haqda xəbərlər yaymışdı.